Bugün gün orta saatlerinde Terter'de bir neferin ölümüyle neticelenen ağır yol kazası baş verip, Kafkas Info'nun məlumatına göre hadise Berdağ'dan avtomobil yolunun Terter'in Hüsenli kendi arazisinin kesen hissesinde qeyd alınıb. Belə ki, 1989-cu il təvəllüdlü İsrafil Əsənovun idarə etdiyi VAZ-2107 markalı minik avtomobili ilə 1975-ci il təvəllüdlü Rövşən Əliyevin idarə etdiyi BMW markalı minik avtomobilləri toqquşub. Hadisə nəticəsində hər iki sürücü xəsarət alıb. VAZ-2107-nin sürücüsü xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Baş vermiş faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma tədbirləri davam etdirilir.